Ötüb keçir ömrüm durna köçtək. Baxın, həsrət həsrət baxın, ay illər. Qürbətə bağladım cavanlığımı. Yandırın, könlümü yaxın, ay illər. İsmətim bu imiş, alışam, yanam. Hardadır laylamı çala öz anam. Bir quru bədənəm, bir quru canam. Əsin, rüzgar kimi yıxın, ay illər. Vaxtsız xəzan gəldi, töktü barımı. Qışa döndərdilər növbaharımı. Alın əllərimdən bütün varımı. Məndən hayfınızı çıxın, ay illər. Düşmüşəm dillərə dərdi dağ kimi. Axıb sellənirəm gür bulaq kimi. Məni qucaqlayın siz torpaq kimi. Sıxın köksünüzə, sıxın, ay illər. Faili didərgin saldınız niyə? Sığışmır fəryadın nə yerə, göyə? Anam məzarımı səfsalar deyə, qəbrimə bir nişan taxın, ay illər.